Şimdi mektuplarla vasıtasıyla geldiler, yerimi gösterdiler buradan. Yerimi yok, kurdum düşüp buna. Şimdi senet ne oluyor? Yerimi de alabilmeliyiz. Senette olan yerimi. Kanalımıza Qusar rayon Aşağı Layır kəndinin bir qrup sakinləri müraciət edərək bildirir ki, onlara məxsus 5 hektar torpaq sahəsini Ömər Ömərov adlı fermer ələ keçirib. Torpaq sahibləri iddia edir ki, Ömər adlı şəxs saxta sənədlər düzəltdirərək illərdir onların torpağını zəbt edib. Vətəndaşlar dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Əlimizdə olan video kadrlarda isə torpaq reyestri xidmətində çalışan şəxs təsdiq edir ki, o torpaq sahəsi şikayətçi vətəndaşlara aiddir. Kanal 10 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Həmin görüntüləri sizlərə təqdim edirik. Mən də indi xahiş edirəm, mən bir vətəndaşam. Mən səninlə sahibim. Hə? Mən səninlə sahibim. Necə edirəm ki, mən səbəbləri zahir edirəm. Eyni cümleler, kesin dəfəki cümleler tekrarlamıyor da. Mən haq olan cümleleri tekrarlayayım, mən nahaq yerden danışmıyorum. Bax, mübahisə kimin arasında, bu iki nəfər arasında düzdür. Siz deyirsiniz ki, o məktubda yazılıb ki, bu adamların aklında olan bax, bu kodlar, bunlar lər olunsun. Məktubda yazılıb. Yəni, karşı tərəf onu tələb edir məhkəmədən ki, bu adamların bu aklında göstərilən bu kodlar lər olunsun. Bak birinci, neye esasen ləğv olunsun? Onu məhkəmə verir suallar. Yox, mən sizə verirəm. Çünki məhkəmə... O səlahiyyətim mən deyiləm abi. Yox, ləğv olunsun. Mənim sualların bir dənə ondan ibarət. O sualların cavablandı. Sizin özünə aid olan sualların da cavab. Mən orada gəlmişim ki, torpaq sahəsinin naturada fakt 2 kardiyatdan vurar. Kimin istifadəsində də olmayan eləyək. Gedək sizin əlinizdəki hüquq müəyyənəçi sənədlərini araşdıra görə üst üstə düşür, yoxsa torpaq sahəsi başqa yerdə yerləşir. Sual, qardaş, əyərləri bazıda çıxmalıdır. Əgər bu saxta sənəddirsə, Siz çox şey deyə bilərsiniz. Mən vətəndaşam, mən sizdən tələb edirəm. Mən dedim ki, bizim hüquqlarımız bunlardır. Yəni bunlardan əlavə bizdən heç nə tələb eləmir. Bizim yerimizdə bu budur. Sonra burada 4 il. Ne selahatim çatır. Geçen defa sen bu sözü işle deyirsen. 2 yıldır. İndi de bu kelmenin işle. Hayır ulan ben bir yerde arkadaşımda Azerbaycan. Ben elimde çıkarış kola alıp çalıştığı kodu sen vurmuşsun. Ya burada aydın olmayanlar var ki ben derim ki benim selahatlerim çatmır o kardinatları naturaya köçürür. Çatmışsın ne çünkü gelmişsin onda? Məhkəmə məktubu bize ummalıyım. O sebepten gelmişim. Neyse müddetti bu mesele? Baş 2. 2 ile yakın. 2 ile yakın adı konşu öz. Çıxarmamış məhkəmənin qərarı olmadan mənim istifadə etdiyim torpağa heç kimin girməyi ixtiyar yoxdur. Mən də bu sənədləri girəm. O da o sənədləri girəm. Mən çıxarışla, çıxarışla, cəfərəz vasitəsilə göstərib istifadə edirəm mən. Peki, oxruyub da nəxanla. Qanunsuz. Siz burada heç kim deyilsiniz. Özünüzü durun, burada yolda gözləyin. Siz burada heç kim deyilsiniz. Burada durun, çıxın yoxsa. Sizdə görüntülər var, göstərə bilərik sizə indi. Rejissor xidmətdə bizə bildirdilər ki, baxın, bu vətəndaşların sənədləri tam doğrudur, torpaq bunlara məxsusdur. Məhkəməyə yəqin ki, o cavabı verəcək. Mən də mənim üzərimə düşən suallara cavabı məhkəməyə verəcəm. Axırda qiymətləndirmə məhkəmə tərəfindən. Bax, yəni bu qədər işin nəyə qəlizləşdirməyə ehtiyac var ki, əgər bir halda ki, fakt var ortada ki, bu torpaqlar bu vətəndaşlar. Qanunvericilik bunu tələb edir ona görə. Qanunvericilik onu tələb edir ki, vətəndaşları bu qədər süründürmə, bu qədər günün altında saxlıq bunu tələb edir. Bir işi var da. Şoför də qanundan danışır burada. Biz resmi xidmətinə getdik. Bu vətəndaşların sənədlərini göstərdik orada. Əgər görüntülərdə sizə indi göstərə bilərik, əgər maraqlıdırsa. Orada bildirdilər ki, torpaqlar tam olaraq doğrudur, yəni sənədlər doğrudur, bu vətəndaşlara məxsusdur. Onda sizin sənədləriniz hardan gəlib? Bilmirəm, nə şeylə deyiblərsə, amma bu sənəd. Burada 2 dənə variant. Bir dəqiqə. Müəllim, qoy bir dənə sualımı tamamlayım. Burada 2 dənə variant var. Ya həmin resmi xidməti yalan danışır, ya da siz saxta sənəd çıxartmısınız. Bu saxta sənəd çıxartmışam. Ha, onda onlar yalan. 99-cu iliz. 96-cı ildən bəli 96-cı ildə bu qardaşlar fermerlər təsərrüfat kimi
istifadə edirdik. 99-cu ildə bizə dövlət aktları gəldi. Kupyalarda bizə şey var, orijinal var. O vaxtdan 96-cı ildən bəri istifadə edirdik. Bu səfər müzakirə. Bəs heç maraqlanmamısınız ki, bəs bazada kimin adına yazılıb? Biz onda bilmişik ki, bunlar söhbət yarandı ki, biz çıxarış eləmişik, o torpaq bizimdir, orada bunların torpaqları yoxdur. Yox, mən indi sizə axı, bir də, mən axı sizə indi fakt söylədim ki, rejissor xidmətində nə dedilər? Bəs rejissor xidmətində sizə nə deyiblərsə, mən bilmirəm, mən olmamışam. O çıxır ki, bəs əgər bu torpaqlar bunlarınsa, bizim 15 hektar torpağımız xanı. Yərgin orijinallar yoxdur hə sizdə? Var. Onu niyə gətirməmisiniz? Bu bizdən çıxar. Yox, onu soruşmuram. Sadəcə bunun orijinal olmağı şübhəli gəlir ona görə. Bir götürəcəyim onu şey gəlir. Onda sizin sənədlərə əsasən rejissor xidməti əməkdaşları yalan danışır da? Yalan danışmır. Necə olur yalan danışmır? Onlar belə deyir, siz belə deyirsiniz. Bu uşağı da kənsivətindən kənd spravkası var. Bu yerini əkilib. Toxum atıb deyə spravkatı da var, kitabada da vurulub. Bir kəndə iki vaparıblar. Oğrayıblar, taxılır. Hə, taxılır. Bəs bu ilə bağlı hüquq mühafizə orqanlarına siz müraciət eləmişsiniz? 102-də müraciət eləmişik. Prokuratoriyaya da müraciət eləmişik. İş məhkəmədə də, məhkəmə qutarsan, sonra qarışdırılır. Hə, bu sahə, hal-hazırda mübahisə gedən sahə. Xəritə üzrə düşüb, bunlara nə verəsədik, nə də hüquqi bir sənəd bunların əlində yoxdur. Onların əvəzinə gəlib buranı tələb eləmək də bunların hüquqına aid deyil. Buranın sənədi, Bakıda ilk dəfə torpaqlar paylayıldı, buranın sənədi. Məhəmmədinkidir. Məhəmməd rəhmətə gedib o yeri satıb Raminə. Hal-hazırda bu torpağın yezi Ramindir. O buranı, bax, traktorist var, şubluyub. Ondan sonra tum atıb, malalıyıb. Bütün bu əməliyyatları aparandan sonra bu torpaqda. Bütün bunları sənədə görə aparıb, taxılı isə digərdir. Yəni, Ömər deyir ki, mənə qalmışım. Ömər bunun əkliyi... Bu qartından tutmuş bütün sənədlərdir bizim bizdədir. İndi bu torpaq, mübahisəli torpaq haqqında danışmağa nə onların vəkilinin ixtiyarı yoxdur. O sənədi siz bir media kimi onlardan tələb edin. Və yaxud da bu biri tərəf, digər tərəf tələb edirsin. Yoxdur onlar. Bu torpaq sahəsi haqqında mübahisə aparmağa onlarda əsas yoxdur. Xanım Şahin Kizəkir, Allah oğlu. 2002 ildə bizə torpaq başladılar. Yuxarı başqa yerdə. Zəhmət çəkmişim, 20 yerdə qalır, bağ salmışım o da. İndi bağ salmışım, indi məktublarla vasitəsilə gəliblər, gəlimi göstəriblər burada. Gəlimi yox, qodum düşüb bura. İndi sənəd mənəcə bir gəlimi də ala bilmirəm sənəddə olan gəlimi. Orada da bağ salmışam sənədsizdir. Bu 20 il çəkdiyim zəhmət. Xarəkət nə tər olacaq, xarəkət edəcək. Buna cavab verən adam yox. Verin Zafir Seyfəddin onu. Aşağıda kənd sakini. Bu dövlət verilən akt əlimdədir, 22 ildir. Vay yerimdir o da. Bacamla qalış bunlarla bilmirəm nə edeyim, nə edeyim. İndi bir hektar 30 yerim var burada. İndi fikirləşəm, cavan deyir, yaşlı adamım. Bir hektara görə bir adamı öldürüb, gedib, türmələ deyib, yatırmaq istəyirəm. Qardaş, mən tələbinə yaxudur ki, mənə bir bak, bu dövlət orijinal axtdır. Axtımda olan yerimi göstərsinlər mənə. İndi 20 il, 22 il nə əkdilərlər, nə biçdilər, xoş havalları olsun, dinləmədim. Dinləndim və birinci bu işin üstündə düşən mən olmayacağım. Nə şahik olub, nə qafar olub, 2 il mən düşmüşəm. Axırda prokuror mənə deyir ki, bala pək səndir, bu sənlik deyil, bacarmazsan deyil. Doğrudan həqiqətən o vaxtlar pis vaxtlar idi, kimin boş idi. Dedi, neçə gün üzüm çatardı, xüsusada gəlib getməyə, dedim, bir dəfə gidəmədim. Sənlik deyildi, bacarmazsan deyil. Mənim axtımda olan yerimi göstərsən, tələb eləyəm. İkisində iştirakı ilə təqdim olunan torpaq sahəsi Naturada koordinatlarını GPS aləti vasitəsilə götürdük. İndi o koordinatlara əsasən, kimin mülkiyyətində hüquq müəyyən edici sənədində bu torpaq sahəsi bura düşür.
yaxud da bura düşmürsə, müəyyən edilmişdən sırayını təqdim edici məhkəmə. Onlar bu düzdür mü? Bunun bir şey çıkarcı bilmende orada ne kadar olmadı 74 olmalı. Bunu bir o bir şey çıkarcı evde kalır. Bu aklına çıkardı bu. Bizi ne gibi bir şey yaptı? 72 tutlu evde kalır. Gece onu getirdiler. Bizdə də özbəydi. Bəli, özbəydi. Mən özbəydi də çıxartdım.